Bu gecə onun ağır gecəsidir. Canım fəda olsun sənə ya Əmir əl-Möminin, soruşurdu ki, oğlu İmam Həsəndən, oğlum Ramazan ayından nə qədər qalıb? Hər gün soruşurdu. Gözləyirdi bu gecəni. Qızı deyir, iftar açdıq, nə qəribə haldaydı atam. Hey çıxırdı göylərə, ulduzlara baxırdı, inna lillah və inna ileyhi raciun. And olsun Allaha mənə yalan deyilməyib. Vədə vaxtı gəlib çatdı. Müxtəsər deyir, az iftar elədi. Səhər vaxtı çıxdı evdən getməyə. Deyir, gördüm əbası qapıya ilişdi. Daş, divar saxlayır onu. Gəldi məscidə öz qatilini yuxudan oyatdı. Dedi, dur, bu yatış şeytanın yatışıdır. Qalxdı, azan verdi. Gəldi, dayandı namaza. Alnına zərbə dəyəndi, hamı eşitdi. Fustu və Rəbbil Kəbə, fustu və Rəbbil Kəbə. And olsun Kəbənin Rəbbinə qurtuldum, nicat tapdım. Bir mələklərin fəryadı ucaldı. Allahın peyğəmbərinin vəsisini öldürdülər. Ədalət sütunu çökdü. Göylərdə nalə səsi, Kufə qəmə batdı. Hər evdən nalə səsi ucalır. İmam Həsən, İmam Hüseyn qaça-qaça gəldi. Va əbəta, atacan. Kilimin arasına qoydular. Aparırlar qatilinin yanından keçəndə dedi saxlayın. Baxdı ona dedi məni niyə vurdun? Mən sənə pis imam olmuşam. Mən sənə mehriban imam deyildim. Torpağı qoydular yarasına. Öz-özünə dedi ey Əli hazır ol torpağa qonaq olmağa. Əllərini göstərdi. Dedi baxın Xeybərin qalalarını uçurdan, dağdan əllərdi. Görün necə yanıma düşüb. Ölümü ilə moizə eləyir. Qapı döyüldü, İmam Həsən ağa çıxdı. Gördü körpə-körpə uşaqlar əlində süd qabları dayanıblar. Dedi ağa biz Kufənin yetim uşaqlarıyıq. Heç bilmirdik bizə gecə yemək gətirən kim imiş. Bu gecə gözümüz çox yolda qaldı, gördük gəlmədi o adam. Sonra eşitdik ki, Əmirül Möminini zərbətləyiblər, vurublar. Bildik hər gecə yemək gətirən o imiş. İndi gətirmişik, biz də əvəzində süd gətirmişik. Eşitmişik zəhərli qılıncla vurublar. Hüseyin yacimo.